Postsovyet ölkələrdə bu istiqamətdə ciddi şəkildə düşünüb gələcəklərini şəkilləndirmək üçün öz pəncərələrini taybatay Rusiyaya açmamalıdırlar, qapılarını Rusiyaya açmamalıdırlar. Güneş onlar üçün şimaldan doğmamalıdır. Onlar dünyaya farklı yerden artık bakmalıdırlar ve müqayiseler aparmalıdırlar. Hem primitiv müqayiseler yok, ciddi müqayiseler. Rusiya biz nəhəng dövlət kimi xarakterizə edə bilərdik. Ordusuyla, ərazisiyle, yeraltı, yerüstü sərvətlərlə. Bütün bunlardan belki Rusiya çok büyük görünür. Lakin insanların her birinin hayat şəraiti onun məişətindən başlayır. Gəlin baxaq. Cibinizdeki pulunuzu rublla mı saxlayırsınız, yoxsa dollarla mı, euroyla mı? Təbii yığdığınız pulları. Siz xəstələnəndə imkanınız varsa, ölkə xaricində müalicə almaq imkanınız varsa, yaxşı imkanlarınız varsa, siz qərb ölkələrlə mi üst tutursunuz Rusiyaya mı? Yani, hamı təbii ki, qərb ölkələrinə gidir. Siz övladlarınızın təhsil almaq imkanları varsa, xaricdə təhsil almaq istəyirsə və sizin ona imkanınız çatırsa, övladınızı xaricdə mi oxudursunuz, yoxsa Rusiyada mı? Xaricdə. Siz istirahətə Rusiyaya mı gedirsiniz, yoxsa Avropa ölkələrinə və yaxud da başqa qərb ölkələrinə və yaxud da deyək ki, bu istiqamətdə daha çox imkanlar əldə etmiş, birləşmiş Ərəb əmirliklərinə mi? Siz nümunələr gətirərkən dünyada elmdən, təhsildən nümunələr gətirərkən siz kimlərdən nümunə götürürsünüz? Əgər postsovet ölkələrində bizim elmin adiyyətlərimiz və yaxud da elm işlərimizin hamısında misallar daha çox Rusiya alimlərindən idisə, indiki elmi yazılar, məqalələr, təhlillər, ixtiralar Rusiyadan mı? Siz maşınlar minirsiniz bu qədər Azərbaycanda, Azərbaycan təbii özü avtomobil istehsal etmir, etdiyi avtomobillər və yaxud da çox da konfortlu deyil. Amma siz konfortlu avtomobili minmək istəyirsinizsə, siz haranın avtomobilini alırsınız? Rusiyanın yoxsa qərb ölkələrinin? Bütün bunların hamısını müqayisə edəndə siz görürsünüz ki, Rusiya nə qədər uduzur. Rusiya bu qədər uduzursa, siz onun idarəçiliyini niyə götürməlisiniz? Siz yüzünüzün yerə Rusiyaya tutmalısınız. Siz Rusiyanın məktəblərinin sayını niyə Azərbaycanda artırmalısınız? Niyə Azərbaycanda rus dilli məktəblər fəaliyyət göstərməlidir? Niyə bizim elita dediyimiz, ziyalı dediyimiz təbəqə öz arasında rus dilində danışmalıdır? Niyə bizim üçün nümunələr və yaxud da baxışlar toplusunu formalaşdıran rus olmalıdır? Axı sizin məişətinizdə o deyil. Siz rus dilində danışıb fransız parfümündən istifadə edirsinizsə, siz rus dilində danışıb alman avtomobilini minirsinizsə, siz rus dilində danışıb uşaqlarınızı Böyük Britaniyada, Amerikada təhsil aldırsınızsa, nədən bu rus sevgisi sizdə nədəndir? Niyədir? Və siz bunun heç cavabını fikirləşdiniz mi? Siz fikirləşdiniz mi? Niyə belə olur? Və hesab edirəm ki, niyə belə olur? Əslində, hakim elitalar, iqtidarlar Rusiyanın öz ölkələrinə təhsil imkanlarını bilirlər, ondan qorxurlar, qorxduqları üçün də bağlılıqlarını fərqli formada formalaşdıra bilmirlər və bu şəkildə bir formalaşma yaranır. Həm də diqqət edin, postsovet ölkələrinin böyük əksəriyyətində hakimiyyətdən devrilmiş demokratik demirəm, avtoritar rejim sahib, hamısı harada sığınacaq tapır? Son sığınacaq, son ünvan haradadır? Moskvadır. Son ünvan haradadır? Rusiyadır. Bizneslərində böyük əksəriyyəti orada olur, yaşam tərzləri də orada olur. Bütün bunların hamısı əslində geridə qalmalıdır. Azərbaycan timsalında proseslərə diqqət etsə, Azərbaycan yeni bir mərhələyə qədəm qoymalıdır. Azərbaycana həmişə təhdid edən böyük bir problem var idi. Ermənistan-Azərbaycan münaqişəsi. Düzdür, Ermənistan-Azərbaycan münaqişəsi bugün final mərhələsi deyil. Biz hələ Xankəndində, biz hələ Ağdərədə, Xocavənddə, Xocalıda, Əsgəranda Azərbaycan bayraqlarını dalğalandırmırıq. Biz hələ Rusiya sülhməramlıları adı ilə Rusiya qoşunlarını ərazimizdə saxlayırıq. Lakin bununla bərabər biz 30 illik konflikt dönəmində, xüsusilə 94-cü ilin 12 may atəşkəsindən sonraki mərhələdə biz çox böyük irəliləyiş əldə etmişik və demək olar ki, status quo-nu öz xeyrimizə dəyişdirə bilmişik. Status quo bizim xeyrimizə dəyişibsə, biz indi Cənubi Qafqazın şəklini dəyişdirmək istiqamətində addımlar atmalıyıq və həm də düşünməliyik ki,
post-Putin dönemi yaxınlaşırdı Rusiyada. Rusiyada post-Putin dönemi hökmən liberal idarə etmə və yaxud da liberala yaxın idarə etmə formaları ilə əvəzlənəcək. Ən azı qərblə dil tapa bilən, qərblə konfliktə getməyən və yaxud da əksər post-sovet ölkələrini təhdid etməyən bir hakimiyyət formalaşa bilər və kim burada qətiyyətli mövqe qoyacaqsa, ardıcıl strateji şəkilləndirmə həyata keçirəcəksə, düşünəcək ki, ölkəsinin 1 illik, 5 illik, 3 illik gələcəyini deyil də 10 illərini, 100 illərini düşünən bir siyasət, bir yol xəritəsi ortaya qoyacaqsa, onlar qazanacaq. Azərbaycan əslində bu istiqamətdə fəaliyyət göstərməlidir və bugün o yol xəritəsini cızmalıdır ki, post-Putin dönəmindən sonra Cənubi Qafqazda nə baş verəcək, ümumiyyətlə Rusiyanın özünün içərisində nə baş verəcək. Çox təəssüf ki, Azərbaycanda elmi araşdırma mərkəzləri deyilən, xüsusi dövlətin nəzarətində olan və dövlətin faktik olaraq alt yapısına hazırlayan, idarə etmənin elmi konsepsiyasına hazırlayan bir mərkəzləri yoxdur və yaxud da bir mərkəzi yoxdur. Bu mərkəz təkcə proqnozlaşdırma və analitik təhlillə deyil, həm də gələcək üçün yol xəritələrini hazırlayan bir mərkəzlər olmalıdır. Amerikada bu, tutaq ki, xüsusi xidmət orqanlarının nəzarətində həyata keçirilən və hazırlanan ayrı-ayrı dövlətlərə, hətta o dövlətlərin içərisində tayfalara, o dövlətlərin içərisində etnik milli qruplara yönəlik ümumi siyasəti işləyən bir mərkəzdir. Azərbaycanın buna ehtiyacı yoxdur. Azərbaycan dünya ağalığı iddiasında deyil və yaxud da dünyaya hökmranlıq etmir. Lakin Cənubi Qafqazda bizim yerimizi bəlli edən, həm də Rusiyada baş verən hadisələr fonunda bizim nə edəcəyimizi bəlli edən bir siyasət ortaya qoyulmalıdır. Niyə qoyulmalıdır? Çünki biz Rusiyanın dağılacağını düşünürük. Düşünürük və bunu da siyasətçilərin böyük əksəriyyəti elə sizin efirlərdən də, tribunalardan da səsləndirirlər. Həm də hamı görür ki, liberallaşmağa doğru gedəcək Rusiyanın içərisində ikinci mərhələ etnik milli mənsubiyyət davası və yaxud da milli kimlik davasına sökülən bir dava başlayacaq. Heç kim düşünmür ki, Putindən sonra Kadırov da tutaq ki, Çeçenistanda olacaq. Kadırovun da dəyişə biləcəyi olacaq. Çeçenistanda Kadırov dəyişəndə bugün artıq Çeçenistan mühacir hakimiyyətinin içərdə Çeçenistana nə dərəcədə təsir edə biləcəyini heç kim düşünmür və yaxud da proqnozlaşdırmaq istəmir. İnguşetiyada nələr baş verəcək? Bütövlükdə Dağıstanda uzun müddətli dil uğrunda mübariz aparan, mərkəzə bu istiqamətdə tabi olmaq istəməyən Kazan Tatarları, Tatarstanın özündə vəziyyət hansı şəkildə olacaq? Yaxşı, belə olan miqyasda bizim də itirilmiş torpaqlar var, bizim də gələcəyə baxışımızda, həm də bizlə bir yerdə olmağa arzu edən tarixdə bunun kifayət qədər misallar olan, tutaq ki, 18-ci il Cumhuriyyətimiz elan olanda Dağıstanın Azərbaycana birləşməklə bağlı bir qərarı var idi və yaxud da bizim itirdiyimiz bir Dərbəndimiz var. Dərbəndimiz nə olacaq bu ölkələrin taleyi və yaxud da yaxın Gürcüstanda bu tipli proseslərdə etnik milli konfliktlər zəminində federallaşmaya mı meyil edəcəklər Rusiyadan sonra Abxaziya və Asetiya bir dəfəlik? Tutaq ki, unitar Gürcüstanla unitar dövlət çərçivəsində mi yaşayacaq, yoxsa federallaşmaya gedəcək Gürcüstan? Gürcüstan federallaşmaya gedəcəksə 140 minlik və yaxud da 250 minlik Abxaziya və Asetiyadan fərqli olaraq 500 minə yaxın Azərbaycanın olduğu Borçalının taleyi nə olacaq? Əgər federallaşma olacaqsa Gürcüstanda, Azərbaycan orada federasiyanın bir subyektinə çevrilə biləcəkmi? Yoxsa hər kəs öz bildiyini edəcək, götürəcək. Orada bilirsiniz ki, Acariya da var, orada Abxaziya da var, Asetiya da var, Cvaxetiya bu iddiada çıxış edir. Bəs Borçalı bizim strategiyamız nə olacaq? Bizim Gürcüstana və Gürcüstanda yaşayan Azərbaycanlılara dövlət siyasətimiz nə olacaq? Biz Gürcüstanın parçalanmasını və yaxud da Gürcüstanın federallaşmasını bugün təkidlə, istərlə tələb edən tərəf deyirik. Lakin hadisələr bizim istəyimizdən fərqli şəkildə cərəyan etsə, biz nə edəcəyik? Axı, Rusiya zərifləsə, Abxaziya və Asetiyanın Gürcüstanın tərkibinə qayıtmaq şansları olacaq. Gürcüstanın tərkibinə qayıtmaq şansları olanda uzun müddət müstəqil dövlətlərin arası fəaliyyət göstərmiş bu iki qurum birdən-birə Gürcüstanın tərkibində biz sizin unitarlığınızı qəbul edirik və özünü idarə etmə formalarının hamısından imtina edərək Gürcüstanın mərkəzi hakimiyyətinə tabiçilik prinsipi ilə yaşayırıq
demesi mümkün olan bir şey değil. Demek ki onlar bir federallaşma modeli aktaracaklar. O federallaşma modeli aktaran da bizim mövqelerimizden olacak. Ben her zaman ısrarla demişim. Azerbaycan Türkleri, Gürcistan'da yaşayan Azerbaycan Türkleri, Gürcistan devletinin Gürcülerle beraber garanti olmalıdır. Yok federallaşma olacaksa mütləq federasiyanın bir subyekti bizler olmalıyıq. Bunun için Azerbaycan'ın elmi mərkəzləri, ne prognozlaştırır, dövlətə, dövləti idarə edənlərin karşısına neleri koyur veyahut da dövlət 5 ildən, 10 ildən, 50 ildən ibarət deyil. Bu bizim ömrümüzdür. 5 il, 10 il, 50 il, 100 il. Dövlətlərin ömrü və həm də Azərbaycan kimi bir dövlətin ömrünün uzun olmasını hamımız arzuluyduqsa biz onun stratejini, yol xəritəsini cızmalıyıq.